Azərbaycan Milli Elmlər Akademiyası Nizami adına Ədəbiyyat İnstitutu Cabir Novruz Mədəniyyət Fondu və Siyəcən Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Cəfər Cabbarlının 120 illiyinə həsr olunmuş ədəb-bədii tədbir keçirilib. Tədbir iştirakçıları öncə Siyəcən şəhərinin mərkəzində oğlu Öndər Heydər Əliyevin heykəli önünə tərtisəklər düzüb xatirəsinə ehtiramlarını ifadə ediblər. Sonra Siyəcən şəhər bir saylı orta məktəbin qarşısında Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, böyük şair, yazıcı, dramaturq Cəfər Cabbarlının heykəli önünə tərtisəklər düzüb. Cəfər Cabbarlının adını daşıyan məktəbin şagirdləri yazıcı dramaturqun əsərlərindən seçmələr söyləyib şeirlərinə bəstələnən mahnılar ifa ediblər. Siyəcən rayon mədəniyyət evində keçirilən Həyat Söylə Sən Kiminsən adlı ədəb-bədii tədbirdə Cəfər Cabbarlının keçdiyi həyat və fəaliyyətdən bəhs edən, həmçinin Ulu Öndər Heydər Əliyevin iştirakı ilə yazıcı dramaturqun heykəlinin açılışından fraqmentlər göstərilib. Tədbirdə çıxış edən Siyəcən rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov bildirib ki, Cəfər Cabbarlının Azərbaycan ədəbiyyatının inkişafında milli dramaturgiyamızın tərəqqisində əvəzsiz xidmətləri var. İcra başçısı xüsusi vurğulayıb ki, Cəfər Cabbarlı böyük şair, yazıcı, dramaturq kimi Azərbaycan ədəbiyyatının unudulmaz, görkəmli nümayəndəsidir. Tədbirdə Cəfər Cabbarlının ədəbiyyatımızda rolu və mövqeyi, Cəfər Cabbarlının milli hərəkatda iştirakı, Cəfər Cabbarlının yaradıcılığının görünməyən tərəfləri, Cəfər Cabbarlının hekayələri və müasir zamanla əlaqəsi mövzularında məruzələr dinlənib. Böyük şairin sözlərinə bəstələnmiş Həyat söylə sən kiminsən, onu demə zalım yar, azad bir quşdum, Turan ellərinə salam mahnıları ifa olunub, bayraq, ana şeirləri səslənib. Həmçinin Mikail Müşfiqin Cəfər Cabbarlının ölümünə həsr etdiyi şairin ölümü şeiri ifa olunub. Əyilmərəm, mən ki yer, versələr səmanı mənə.